Belə bir fikir də yayılıb ki, beynəlxalq təşkilatların böyük bir əhəmiyyəti ya da rolu yoxdur. Elə yerlər var ki, orada dövlətin gücü, dövlətin ola bilər ki, dövlət strukturlarının bacarığı çatmır. Elə də yerlər var ki, orada dövlət ümumiyyətlə mövcud deyil. Amma hətta dövlət strukturlarının tam olaraq fəaliyyət göstərdiyi ərazilərdə belə, məsələn, Ukraynada belə bu münaqişə başlandığında heç kəs Avropanın ortasında belə bir münaqişənin ortalığa çıxdığını gözləmirdi. Ona görə də məhz belə təşkilatlar çox tez bir şəkildə orada çox böyük bir əməliyyatlar açırlar, çox böyük bir humanitar dəstək gətirirlər. Beynəlxalq Qırmızı Xaç Komitəsində çalışıram hal-hazırda. Bizim təşkilat əsasən dünyada müharibələrin və münaqişələrin baş verdiyi zonalarda işləyir və bizim təşkilatın əsas missiyası ondan ibarətdir ki, müharibələrin, münaqişələrin dağıdıcı qüvvəsini mülki əhali üçün azaltmaq. Yəni təəssüflər olsun ki, bəşəriyyətin olduğu dövrdən münaqişələr daim var və olacaq. Çünki insanlar daim siyasi güc və yaxud da hansısa iqtisadi resurslar uğrunda mübarizə aparır. Amma buna baxmayaraq biz düşünürük ki, yəni ki, dünya ictimaiyyəti düşünür ki, əlinə silah almış bir insanla, bu məsuliyyəti dərk edib mübarizə aparan bir insanla mülki əhali arasında çox böyük bir fərq var. Yəni ki, dövlətin bu ordusu ola bilər və yaxud da hansısa üsyançı qruplar ola bilər. Onlar əlinə silah aldığında bunun məsuliyyətini dərk edirlər və bilirlər ki, bu onların həlak olmasına gətirib çıxara bilər. Amma mülki əhali təəssüflər olsun ki, xüsusən müasir münaqişələrdə çox vaxt arada qalır, çox vaxt tələf olur, ziyan çəkir və bizim işimizin birbaşa funksiyası ondan ibarətdir ki, bu ziyanı, yəni ki, mülki əhali üçün mümkün qədər azaltmaq. İlk məktəb təhsilimi Bakıda almışam. Əvvəlcə 20 nömrəli məktəb, sonra isə Bakı Avropa liseyinə getmişəm. Daha sonra ali təhsilimə davam etmək üçün Türkiyənin paytaxtı Ankarada oxumuşam, Bilkənd Universitetində iqtisadiyyat üzrə. Yəni məzun olduqdan sonra qayıdıb BP-də işləmişəm. O vaxt bu Bakı-Tiflis-Ceyhan boru kəmərinin inşası vaxtı idi və orada ictimaiyyətlə əlaqələr və kommunikasiya departamentində işləmişəm. Yəni ki, artıq o vaxtı mən sırf insan hekayələri mənə çox maraqlı gəlirdi. Çünki biz tez-tez boru kəmərinin qırağında yaşayan icmalarla görüşürdük. Daha sonra təhsilimi Amerikada davam elətdirdim. Magistratura təhsilini Kolumbiya Universitetində dövlət idarəçiliyi üzrə magistratura almışam. Yəni ki, icmaların inkişafı dünyada nisbətən daha az inkişaf etmiş dövlətlər necə inkişaf edə bilər, bu proses necə baş verir, bu məni daim çox maraqlandırıb. Daha sonra 2 il Dünya Bankında işləmişəm. Dünya Bankında işlədikdən sonra orada gənc professional kimi işləyirdim. Azərbaycana qayıdıb bizim Mərkəzi Bankda çalışmışam və bütün bu yollardan sonra hal-hazırdakı işimə gəlib çıxmışam. Beynəlxalq Qırmızı Xaç Komitəsində işə daxil olmuşam. Deməli, Beynəlxalq Qırmızı Xaç Komitəsi ilə ilk missiyam 2014-cü ildə noyabrda olub. O vaxt mən Ukraynanın Mariupol şəhərinə ezam olunmuşdum və Ukraynada aktiv hərbi əməliyyatlar hələ də davam edirdi. Yəni tam əslində aktiv fazasındaydı və ona görə də çox çətin bir dövr idi. Bizim olduğumuz şəhər 2015-ci ilin yanvarında, yəni mən ora gəldikdən 2 ay sonra bombardmana məruz qalmışdı. 30 nəfər mülki əhali həlak olmuşdu və əsas çətinliklərdən biri də ondan ibarət idi ki, bizim missiya orada çox yeni açılmışdı və mən həmin o missiyanın ilk nümayəndəsi idim. Nəzərə alsaq ki, mən özüm də çox təcrübəsiz idim və tam olaraq işimin nədən ibarət olduğunu xırdalıqlarına qədər bilmirdim. Çətin bir vəziyyət idi. Yəni ki, bizi işə götürməzdən əvvəl 3 həftə Cenevrədə treyningdən keçirik. Amma ki, rahat ölkədə oturub treyningdən keçmək bir ayrı məsələ. Birbaşa cəbhə bölgəsində, cəbhə xəttində əskərlərlə söhbət eləmək və onlara bizim təşkilatın missiyasını, mandatını başa salmaq tamam ayrı bir məsələ.
Əsas çətinliklərdən biri də odur ki, biz daim deyirik ki, bizim təşkilat neytral və qərəzsiz bir təşkilatdır. Biz dünyanın bütün bölgələrində işləyirik və bizim hardasa işlədiyimiz heç də və yaxud da bu və ya digər silahlı qrupla işləməyimiz həmin o silahlı qrupun mandatını qəbul etməyimiz anlamına gəlmir. Yəni bizim orada işləməyimiz sırf ona görədir ki, həmin o əraziyə nəzarət edən mülki əhaliyə yardım göstərə bilək. Konkret olaraq desəm, Ukraynada işləyəndə biz həm dövlətin nəzarət etdiyi ərazidə işləyirdik, həm də dövlətin artıq nəzarət etmədiyi ərazilərdə işləyirdik və o vaxt tez-tez biz cəbhə xəttini keçirdik. Separatçıların nəzarətində olan ərazilərə gedib gəlirdik və biz hər dəfə oradan qaydanda dövlət tərəfi bizdən soruşurdu ki, siz orada nə gördünüz? Orada bizim dostlarımız hansı işlərlə məşğuldur? Yəni ki, biz də onlara əlbəttə ki, bu məlumatı ötürə bilməzdik. Çünki tutalım biz onlara separatçı tərəfin hərbi pozisiyalarından və yaxud da hərbi texnikasından və yaxud da hərbi qüvvəsindən məlumat vermiş olsaq, bu birbaşa bizim hərbi sirri ötürməyimiz anlamına gəlir. İnsan əlbəttə ki, indi məsələn artıq 3 il işləyəndən sonra bu sualları necə cavablandırmaq lazım olduğunu mən bilirəm. Amma o vaxtı yəni onsuz da çox çətin bir şəraitdə Ukraynanın şərqində soyuq, əskərlər, blokpostlar, yəni bu kifayət qədər doğrudan da çətin idi. İkinci missiya Mərkəzi Afrika Respublikasında olub. Mən deyərdim ki, mənim üçün bəlkə də ən böyük çətinliklərdən biri oldu ki, yəni mən özümü heç vaxt ağ adam olaraq görməmişəm. Mənim üçün ağ adamlar Avropalılardır, yəni qərbi Avropalılar. Orada isə əlbəttə ki, bu irq məsələsi çox kəskin bir şəkildə ortalığa çıxır. Bizim insan əlbəttə ki, onlar üçün ağ insandır və Afrika ölkələrinin bir çoxu çox ağır müstəmləkə tarixi yaşayıblar. Yəni ki, Avropalı müstəmləkəçilər onların bütün təbii sərvətlərini gəlib aparıb, əvəzində də çox az, çox zəif bir infrastruktur qoyub. Ona görə də ağ insan onlar üçün ilk növbədə yəni düşmən də olmasa belə deyək də, hər halda heç bir simpatiyaları yoxdur və onların simpatiyalarını qazanmaq kifayət qədər çətin bir məsələdir. Ayrı bir məsələ odur ki, əgər onlar səni müstəmləkəçi olaraq görürlərsə, müəyyən bir müddətdən sonra sən özün də özündə biraz şübhələnməyə başlayırsan. Belə deyim də, insan çox fövqəladə bir vəziyyətdə işləyəndə yaşadığı bütün hisslər çox daha kəskin olur, çox daha bərrak olur. Mənə elə gəlir ki, həqiqətən də yəni məsələn, xüsusən Mərkəzi Afrika Respublikasında işləyəndə mən deyərdim ki, mənə elə gəlirdi ki, mənim bir hissəm aktiv olaraq orada işləyir, fəaliyyət göstərir. Yəni biz yaralıların evakuasiyası ilə məşğulduq, yandırılmış kəndlərə humanitar yardım gətirirdik. Nə bilim, bir cunglinin içində oturub bir hərbi üsyançı qrupun rəhbəri ilə söhbət edirdik. Və mən bütün bu işlərlə birbaşa məşğul idim. Amma o bir tərəfdən elə bil ki, paralel olaraq, paralel bir reallıqda başqa bir Humay bu Humaya baxıb deyirdi ki, ay qız, sən burada nə işin var? Ümumiyyətlə, sən bu işlərlə necə məşğul olursan? Yəni, mən həqiqətən də xüsusən orada fərq etdim ki, insan heç vaxt tam olaraq öz potensialının fərqində deyil. Yəni, o qədər qeyri-adi işlər görürsən və bütün bu vaxtı heç təsəvvürə gətirməyəcəyi qədər, ağla sığmaz dərəcədə qeyri-adi işlərlə məşğulsan və dediyim kimi, orada insanların öz arasında münasibət, orada sənin başqa insanlarla qurduğun münasibət çox təbii bir münasibətdir. Ona görə ki, həqiqətən də bu ölüm-dirim məsələsidir. Yəni ki, bu biraz pafoslu səslənsə də doğrudan da elədir. Yəni onu mən Ukraynada da hiss eləyirdim. Çünki məsələn elə olurdu ki, biz bir kəndə gəlirdik, orada humanitar yardım paylamağa başlayırdıq. Birdən-birə atəşkəs pozulur, atəş açmağa başlayırlar, biz gedib hardasa gizlənirik. Yəni ki, orada insanlarla qurduğum münasibətlər, həmin o dostluqlar, simpatiyalar, empatiyalar insana çox uzun müddət bəs eləyir. Yəni ki, mənim məsələn orada elə öz həmkarlarımla qurduğum münasibətdə biz çox uzun müddət, 4 il keçdi, 4 ildən sonra mən Ukraynaya qayıtdım. Hələ də mən deyərdim ki, o dostluqlar eyni möhkəmliklə davam eləyirdi. Çünki orada artıq heç bir sünniliyə yer qalmır. Orada hansısa, necə deyim, yəni də çox ağır bir vəziyyətdir və ağır vəziyyətdə insanların tam necə olduğu üzə çıxır. Və ona görə də mən düşünürəm ki,
necə deyim, amma bir tərəfdən də məsələn mənim anam ya da ki, indi ətrafımda olan dostlarım həmişə deyir ki, sən Tereza ana kimi gedib insanları xilas eləyirsən. Mən də deyirdim ki, yox, elə deyil. Mən bu işdən çox böyük zövq alıram. Ona görə bu işlə məşğul oluram. Çünki bu işdən zövq almasan, bu çox ağır işdir və sənin içində başqalarına verməyə enerji yoxdursa, elə çətin yerlərə heç getməyə də dəyməz. Amma o ki, sən kiməsə biraz da olsa da kömək eləyirsən və sən hiss eləyirsən ki, kiminsə ağır şəraitini biraz olsa da yüngülləşdirə bilmirsən, o həqiqətən də insan üçün, yəni mənə elə gəlir ki, o qədər böyük bir sevinc mənbəyidir ki, onu nə bilim, yəni heç ölçüb qurtarmaq mümkün deyil. 2016-cı ilin aprel döyüşlərində mən Mərkəzi Afrika Respublikasındaydım və yadımdadır ki, sözün əsl mənasında ürəyim partlayırdı da, çünki bu qədər xəbərlər, bu sosial mediada yayılan söhbətlər, necə deyim, çox ağır bir vaxt idi mənim üçün. Yəni mən doğrudan da burada olmaq istəyərdim və həmin o anda buradakı missiyamızda çalışmaq istəyərdim. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycanda da missiyası var. Bizim müharibənin əvvəlindən burada çalışıb, hal-hazırda da fəaliyyət göstərir. 25 ildən artıq sözdə atəşkəs olmasına baxmayaraq biz bilirik ki, bu Qarabağ problemi bizim çox ağrılı bir problemimizdir və mən bilirəm ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi bir çox itkin düşən, yəni ki, nə ölüsü, nə dirisi tapılan, hələ də tapılmayan insanlarımız çoxdur. 3200-ə yaxın itkin düşmüş insanlarımız var və hələ də bizim burada işləyən əməkdaşlarımız o ailələrlə görüşürlər, o ailələrlə daimi ünsiyyətdədirlər. Əlbəttə, mən özüm də çox istəyərdim ki, burada olum, amma təəssüf ki, bu neytrallıq və qərəzsizlik məsələsi var. Yəni ki, bu bizim çox vacib prinsiplərimizdən biridir və mən Azərbaycan vətəndaşı olduğum üçün Azərbaycanda neytral bir şəkildə işləməyim qeyri-mümkündür. Çünki bizim işimizin çox böyük bir hissəsi ondan ibarətdir ki, biz məsələn Ukraynada Ukrayna ordusu ilə görüşürük və onlar üçün heç də rahat olmayan məsələləri qaldırırıq. Yəni ki, məsələn, deyirik ki, sizin hərbi pozisiyanız filan məktəbdən 100 metrə yaxınlığında yerləşib. Siz bu pozisiyadan qarşı tərəfə atəş açdığınızda, sizə cavab atəşi gələndə bu məktəbə gedən uşaqları yaralaya bilər. Bunu bir Ukrayna vətəndaşı onlarla müzakirə edə bilməz, ona görə ki, bu onun təhlükəsizliyi üçün müəyyən problemlər yarada bilər. Yəni biz başqa ölkələrin vətəndaşı olduğumuz üçün bu problemləri çox rahat bir şəkildə müzakirə edirik. Ona görə, məsələn, bizim tutalım ki, Suriyada olan missiyamızda Amerikalılar işləmir ya da usta işləmir. Çünki həm Amerika, həm Rusiya Federasiyası birbaşa bu hərbi münaqişədə iştirak edən tərəflərdir. Ona görə də onların neytral olması qeyri-mümkündür. Yəni, əlbəttə, belə bir fikir də yayılıb ki, beynəlxalq təşkilatların, beynəlxalq humanitar təşkilatların, beynəlxalq iqtisadi inkişaf təşkilatlarının elə bir böyük bir əhəmiyyəti ya da rolu yoxdur və yaxud da onlar elə də böyük bir xeyir gətirmir. Mən özüm artıq 3 ildir ki, belə bir beynəlxalq təşkilatda işləyirəm. Ona görə də mənim də buna aid bir fikrim var. Mən düşünürəm ki, beynəlxalq təşkilatlar mütləq olmalıdır. Ona görə ki, elə yerlər var ki, orada dövlətin gücü, dövlətin ola bilər ki, dövlət strukturlarının bacarığı çatmır. Məsələn, Afrika kimi bir kontekstdə. Elə də yerlər var ki, orada dövlət ümumiyyətlə mövcud deyil. Məsələn, dövlətin nəzarət eləmədiyi ərazilərdə. Amma hətta dövlət strukturlarının tam olaraq fəaliyyət göstərdiyi ərazilərdə belə, məsələn, Ukraynada belə bu münaqişə başlandığında heç kəs Avropanın ortasında belə bir münaqişənin ortalığa çıxdığını gözləmirdi. Ona görə də məhz belə təşkilatlar çox tez bir şəkildə orada çox böyük bir əməliyyatlar açırlar, çox böyük bir humanitar dəstək gətirirlər. Ayrı bir məsələ ondan ibarətdir ki, mən xüsusən öz həmkarlarıma deyirəm, bizim işimiz, yəni mülki əhalinin müdafiəsi işi çox çətin bir işdir. O mənada çətindir ki, onu ölçmək qeyri-mümkündür. Məsələn, humanitar yardım gətirmək çox asan məsələdir. Nə bilim, cəmaət deyir ki, biz düyü istəmirik, düyü yerinə bizə qarabaşaq gətirin, ya da ki, toyuq gətirməyin, keçi gətirin, məsələn. Bizim işimiz biraz fərqli bir işdir, çünki bizim işimiz biraz çətin ölçülən bir işdir. Məsələn, biz bu hərbi strukturlarla dialoq aparırıq və bu daimi bir dialoqdur. İndi bizim effektivliyimizi ölçmək üçün biz gərək ümumiyyətlə orada olmayaq və görək ki, biz olmayanda müharibə necə baş verir,
biz olanda müharibə necə baş verir. Amma ki bu çox necə deyim, yəni bu qeyri-mümkün bir eksperimentdir və bu eksperimentin bədəli insan həyatı ola bilər. Ona görə də bunu ölçmək qeyri-mümkündür və bu qeyri-mümkünlüklə biz razılaşırıq, yaşayırıq və biz çox ümid edirik ki, uzun müddətdə belə bir təşkilatların olması, onların nəzarəti, onların daimi dialoqu müsbət nəticələri gətirib çıxardır.